Rəsulzadə 20 yaşında artıq Ümmət Təşkilatının qurucularından biri idi. O vaxtdan başlayaraq Azərbaycan mətbuatında ardıcıl çıxış eləmiş adamdır və bunun yazılarının çox böyük əksəriyyəti məsələ ideoloji istiqamətdə idi. Qafqaz müsəlmanlarının və o vaxt Rusiya müsəlmanlarının hüquqlarının müdafiəsinə, onların ölkə daxilindəki haqlarının qorunmasına, gələcəkdə federativ ya müstəqil şəkildə dövlət quruculuğuna xidmət eləyən, o işləri, o məsələləri təbliğ eləyən yazılar yazırdı. Sonra bu fəaliyyətinə görə bilirsiniz, Rəsulzadə o vaxt ki, Rusiyadan qaçaqçı oldu. Rusiyada Rusiya bu müharibəsindən sonra başlayan inqilab hərəkatı boğulanda Rəsulzadə də yazılarına görə təqib olundu və buradan qaçdı. İrana getdi. İranda demokratik mətbuatın əsasını qoydu. İran No, Yeni İran qəzetini yaratdı. Sonra əslində İran məşruiyyət hərəkatında çox böyük Səttarxan hərəkatının deməli həm müdafiəçisi idi kənardan kənara, həm də getdi orada gedən inqilabi proseslərə qoşuldu. Orada yaranan deməli demokratik istiqamətli yeni partiyanın hətta idarə heyətinin üzvlərdən biri oldu. Amma sonra orada qalmaqda mümkün olmadı. Səttarxan hərəkatı yıxılandan sonra İrandan da qaçdı. Türkiyəyə getdi. Türkiyədə bir neçə müddət fəaliyyət göstərdi. Türkiyədə Türk ocaqlarının yaranmasında bizim orada yaşayan o vaxt Əlibəy Hüseynzadə, Əhməd Ağoğlu ilə bərabər iştirak elədi. Sonra Türk Ocağı dərgisi çap olunanda Türk Ocağı dərgisində dalbadal, ardıcıl olaraq son dərəcə dəyərli yazılardan çıxış elədi. Nəhayət 1913-cü ildə Rusiyada bir Romanovların məncə deməli hakimiyyətə gəlişin il dönümü ilə bağlı bir əhv çıxanda o da imkan tapdı, Azərbaycana gəldi. Bu vaxtdır ki, artıq Azərbaycanda da inqilabdan sonra, daha doğrusu inqilabdan sonra bir müddət ertizə başlansa da, amma yenə 13-14-cü dünya müharibəsi ərəfəsində müəyyən bir hərəkat vardı, xalq hərəkatı genişlənirdi. Məhəmməd Əmin Rəsulzadə də əmin idi ki, bu sonda bir Rusiyanın bir yerə bir hədəfə bizi çatdıracaq xalqları və Rusiya tərkibindəki xalqlar öz azadlıqlarını qazana biləcəklər. Buna görə müsavatın qurulmasında iştirak elədi. Buna görə Ədəm Mərkəziyyət Nəsibəyovun qurduğu partiya ilə bir müsavatı birləşdirdi və çox geniş fəaliyyətini, geniş bir cəbhə boyu fəaliyyətini davam elətdirdi. Bu fəaliyyətdə nəhayət gətirdi. 18-ci ildə öncə Qafqaz Seymi, sonra Seymin içində də o Savad Partiyasının o qrupa rəhbərliyi edirdi. Öncə də Türkiyədən Mərkəziyyət Müsavat Partiyasının ümumi sədri rəhbəri idi. Qafqaz Seymində də yenə əsas böyük deməli deputat blokundan qrupunun birinin başçısı idi və o Qafqaz Seymi dağılanda da müstəqil Azərbaycan qurulanda da yeni Milli Şuranın sədri seçildi. Yəni bütün bu illər boyu onun yazıları, Ümmətdəki fəaliyyəti, Müsavatdakı fəaliyyəti, İrandakı yeni Güney Azərbaycan türklərinə xidmət edən fəaliyyəti, Türkiyədəki fəaliyyəti, Türkiyədə yeni bir demokratik mətbuatın quruculuğunda yaxından iştirakı. Dalıncan yenidən Qafqazda və Köhnə Rusiyada fəaliyyəti. Bütün bunlar hamısı Azərbaycan dövlət quruculuğuna xidmət edirdi və nəhayət 18-ci ilin 28 may tarixində Azərbaycan müstəqil dövləti, yəni Azərbaycan Xalq Cümhuriyyəti quruldu. O cümhuriyyətin quruldu. Qurulandan sonra Məmməd Əmin Rəsulzadə orada heç bir görəv daşımaq niyyəti yox idi. Ancaq
deputat qrupunun rəhbəri kimi, ideoloq kimi, o dövlətin ideoloqu kimi, o dövlətin bayrağının, gerbinin, himninin yaranmasında ən yaxından iştirak edən və onun çoxuna özü yəni yön verirdi. Bu işlərin başında dayanan bir adam kimi o dövlətin ayaqda durmasının, möhkəmlənməsinin əsas təminatçılarından biri idi. Sonra da 23 aydan sonra dövlət yıxılandan sonra getdi öncə Rusiya, sonra bütün çox Avropa ölkələrini gəzib də ondan sonra Türkiyə gəldi, amma 55-ci ilə kimi ölənə kimi harda oldusa orada daimi olaraq Azərbaycanın haqqında yazdı, danışdı, çıxışlar elədi. Ondan sonra Azərbaycan Kültür Dərnəyini qurdu Türkiyədə. Onun jurnalını çıxartdı. Mənim yadıma gəlir. Mən Türkiyəyə ilk dəfə gedəndə 87-ci ildə mənə Rəsulzadənin ölümünə həsr olmuş Azərbaycan jurnalını vermişlər. O vaxt Azərbaycan jurnalı Azərbaycana bura gəlmirdi. Sovetlər dönəmi idi. Qara cilddə onun matəminə həsr olmuş bir nömrə idi və mən onu çamadanın içərisini söküb o aşağıya deməli içəri qoyub təzədən oraya yapışdırmışdım ki, görünməsin və o cür Bakıya gətirmişdim. Yəni o vaxt adı belə yasaq idi. Amma bu gün Azərbaycan öz tarixinə sahib çıxıb 91-ci ildə biz Rəsulzadənin və dostlarının qurduğu dövləti bərpa eləmişik, dövlətçilik bərpa olunub və bərpa olmuş dövlət bugün haqlı olaraq o dövlətin beşiği başında dayanan insanların yubileylərini keçirir. Bu sadə cəfakeşliklə illər uzun çalışan adamlar var. Məsələn, bizim hamımızın sevdiyimiz Şirməbət Hüseynov var. İllər uzunu. Mən hələ 89-cu ildə Azərbaycan qəzetini açanda ilk bizim müstəqil demokratik qəzetimizi Şirməmməd müəllim davamlı olaraq orada Rəsulzadə haqqında məqalələr gətirib çap elətdirirdi. Hələ başqa mətbuatdan çap elətmək imkanı yox idi, məncə məhdud idi. Sonra bu işi davam elətdirir cildlərlə, onun cildlərini neçə cildini, yəqin 4 ya 5 cildi artıq çap olunub, cildlərini çap elədi. Bugünə qədər onun məqalələrini yığır, sonra yəni yeni əlbiya axtarır və mətbuat orqanlarında çap elətdirir. Məruzələr, çıxışlar, onun haqqında bütün təbliğat işinin başında dayanır Şirməmməd Hüseynov. Eyni işi Türkiyədə də bizim dostumuz Əli Yavuz Akbinar görür, İzmir Universitetinin professoru. O da Türkiyədə çap olmuş bütün əsərlərini yığıb. Son vaxtlar bu il prezidentin sərəncamından sonra Azərbaycanda həm içəridə həm çöldə Rəsulzadə həsr olmuş çox böyük konferanslar keçirilib. Azərbaycanın harada səfirliyi varsa orada qeyd olunub. Təbii ki, daha çox iş görmək olar onun xatirəsini əbədiləşdirmək sahəsində və güman eləyirəm addım-addım da bu işlər görüləcək.